Dostlar, məni qınamayın. Burada mənim evim olub. Həyatımı düz tapmışam. Burada mənim evim olub. Qonşum vardı Aydın Nərman. Bir tərəfi Məhi Telman. Gəlib desin Arif Sərxan. Burada mənim evim olub. İbrahim'in yeri cennet, sağ olsaydı diğer elbet. Benimkidir bak bu heyet, burada benim evim olur. Zähmetimle tikmiş idim, çoğlu ağac ekmiş idim. Suyun, gazın çekmiş idim, burada benim evim olur. Dava bitti bil ay mürşüd, ruhun edir el ay mürşüd. Kalk mezardan gel ay mürşüd, burada senin evin olur. Ay adalet, oldum çaşbaş, kalmayıptı daş üstte daş. Gel evini tap ay kardeş, burada senin evin olur. Ədalət, gəl talana bax. Kəndimizdə olana bax. Şair xalan oğluna bax. Burada mənim evim olub. Kəndimizə özüm qurban. Qiyaslımız olub viran. Hanı sənin evin Sərxan? Burada sənin evin olub. Şahmalını harayladım. Yurt yuvasını soraqladım. Keçmişimi varaqladım. Burada mənim evim olur. Qoy heç kimə qalmasın sir. Kəndi gördüm qəlbim əsir. Qonşum olub Zakir, Misir. Burada mənim evim olur. Bu məktəbə gedən yoldur. Allah, qəlbim şaşan oldu. Ürək dözmür, gözüm doldu. Burada mənim evim olur. Yurt dağılıb el də yoxdur. Bu kənddə bir gül də yoxdur. Ocaq yeri kül də yoxdur. Burada mənim evim olur. Yaman çəkir bu yer məni, toxum kimi səpir məni, ağac edib əkir məni, burada mənim evim olur. Qonşularım az-az qalıb, qalanlar da çox qocalıb, könlüm buradan ilham alıb, burada mənim evim olur. Allah, belə zülüm olar. Nə daş qalıb, nə də divar. Bilir bütün qiyaslılar, burada mənim evim olur. Kaş ki ömür vəfa etsin, Allah verdiyi evin tiksin. Qoy gələcək nəsil desin, burada mənim evim olur. Burada mənim evim olur. Bu necə həyatdır, bilə bilmirəm. Sizsiz mən heç yerdə gülə bilmirəm. Tez-tez yanınıza gələ bilmirəm. Hərdən düşür siz tərəfə yollarım. Sizə qurban olma qonşularım. Unutmaq çətindir ötən günləri. Silinməzdir qəlbimizin dərdləri. Kürdolu şahmalı köçəndən bəri, inləyir kamanım, ağlayır tarım. Sizə qurban olma qonşularım. Qəflətdən Əzrail çöksə sinəmə, yığış bu dünyadan köç desən mənə. Siz məni bükməyin, ağa, kəfənə. Kəfənim qoy olsun öz yazdıqlarım,
size kurban olma komşularım. Yuyulaydım Şah Bulağın suyunda, uyuyaydım öz babamın yanında. Ağlamayın piyasının vayında, kısmet olsa öz kendime mezarım. Size kurban olun, a komşularım, size kurban olun, a komşularım, a komşularım.